Bizi uşaq vaxtı ümumiyyətlə aldatmışlar ki, taleyiniz sizin alnınızda yazılıb. İnanırsan, mən 100% bilirəm ki, bizi izləyən izləyicilərin uşaqlıqlarına qayıtsalar, kimsə güzgüdə alnını bir silib ki, qardaş bu harda yazılıb. Yoxdur belə bir şey. Bizim taleyimiz ovcumuzun içindədir. Bunu mən illər öncə dərk eləmişəm. Biz necə istəsək, öz taleyimizi elə də idarə edə bilərik. Yəni mənim bu fikrim, yəni xahiş edirəm, heç bir dini falan belə danışıqlara yönəlməsin. Bu mənim öz şəxsi öz fikrimdir. Subyektiv fikrimdir, bəli. Yəni bu mənim fikrimcə belədir. Yaxşı, sən Fuad istədin deyə alındırdın da nəyisə. Eynən sən Tərlan, eynən mən. Mən istəməsəydim olmazdı. Okey, bu yazılmışdı falan deyə başqa şey yazılardı. Amma mənim istədiyim əgər uğurlu insan maketidirsə, özümü orada görürəmsə, deməli özümə hansı sahələr yaraşırsa, mənə hansı sahələr uyğundursa, özümü orada görürəm. Mən satışı sevirəm. Mən sevirəm insanlarla ünsiyyəti. Mən sevirəm insanlara nəyisə təqdim etməyi, öz məhsulumu təqdim etməyi, onu gözəl təqdim etməyi və heç bir yalansız, heç bir keyfiyyətsizlik söhbəti gedə bilməz. Əgər məhsulum həqiqətən keyfiyyətlidirsə, mən özüm qidalanıramsa, ailəm, yaxınlarım qidalanırsa, təbii ki, mən bunu tövsiyə eləyəcəm hər bir müştərimə. Sizə necə tövsiyə eləyəcəm? Çox möhtəşəm şəkildə, tam ürəkdən, tam inamlı şəkildə. Burada da inam gəlir. Sənlə inam daim olmalıdır. Sən özünə nə qədər inansan, sən məhsuluna nə qədər, mən satışdan danışıram, məhsuluna nə qədər inansan, o qədər sənin həm satışın uğurlu olacaq, həm özün uğurlu olacaq.